Natasha. Bizim xoreylərə baxanda adam bitər olur, amma Natasha'nın evine gedirsən, süfrə ağ at bax. Stulun üstündə elə çəngəli bıçaq var ki, adam göz qamaşır. Şəfəqindən göz qamaşır, elə bir fabrikdən indi çıxıb. Bəs Natasha'nın özü, sifət ağ at bax, aydan da ağ. Əli patiska ağı, bəli, qulluqçusu ağ libasda, ağ döşlükdə xoreyi elə getirir çıxardır ortaya ki, adamın ağzının suyu axır. Natasha'nın özü paltarlarının ən gözəl giyib,